Türkiye'de baş veren güclü zelzeleden sonra ülkemizde başlanan yardım kampanyası devam eder. Herkes bu aksiyaya koşulup bu ağır günlerde kardeş ülkeye kömek elini uzatmaya çalışır. Bugün toplanan yardım da Gence'den Türkiye'ye yola salınıp daha etraflı məlumatı isə bizimle birbaşa bağlantıda olan əməkdaşımız Xaliq Qurbanlı çatdıracaq. Salam Xaliq, eşidirik səni. Salam, arvatınız xeyir olsun. Sizləri və tamaşaçılarımızı Gəncə şəhərindən salamlayıram. Bəli, qeyd etdiyiniz kimi, Türkiyədə baş vermiş dağıdıcı zəlzələdən əziyyət çəkənlərə yardım kampaniyası artıq bir neçə gündür davam edir. Respublikamızın bütün şəhər və rayonlarında olduğu kimi, məhz ölkəmizin ikinci böyük şəhərində də bu proses aktiv şəkildə həyata keçilir və artıq bir neçə dəqiqədən sonra qardaş Türkiyəyə 5 yük maşının yola salınması prosesi həyata keçiriləcək ki, ümumi çəkisi 20.800 kilogram olan zəruri bütün ehtiyaclar məhz qardaşlıq qrupu tərəfindən, Şəmkirənin icra hakimiyyəti tərəfindən, Gəncə, Qəbələ, Ağsu vətəndaşları, sakinləri tərəfindən, Şəmkir, Dəllər, Göranboy, Ağzakənd sakinləri tərəfindən məhz yığılaraq bu turlara çeşilənməsi, yüklənməsi həyata keçirilmişdir ki, artıq bir neçə dəqiqədən sonra bu yüklər qardaş Türkiyəyə yola salınacaqdır və bu tırların yola salınmasında bizim qazi qardaşlarımız da, könüllərimiz də iştirak edir və onların da kiçik də olsa fikirlərini alaq. Özünüzü təqdim edin. Tural İsaqov, yardım aksiyasında könüllü kimi iştirak edirəm. Türkiyədə baş verən bu hadisə bütün Azərbaycan xalqını dərindən sarsıdıb, dərindən üzüb. Türkiyənin acısı Azərbaycanın acısıdır. İlk günlərdən etibarən Gəncə şəhərindən və bütün ətraf bölgələrdən insanlar axın-axın bura yardım gətirirlər. Könüllər isə biz həmin yardımları çeşidləyirik, tırlara yüklüyürük və hər gün Gəncə şəhərindən Türkiyəyə qardaş payı, qardaş yardımı gedir. Bildirmək istəyirəm ki, qardaşlarımızın başının üstündən bu qara bulutlar çəkilənə qədər biz gecə-gündüz demədən, yorulmadan, usanmadan burada yardım aksiyamıza davam edəcəyik və əlimizdən gələn qədər qardaş xalqımıza dəstək olacaq. Türkiyəni hər zamanki kimi güclü ayaqda görmək istəyirik. Uğurlar olsun. Təşəkkür edirəm. Azərbaycan oyaqdır, Türkiyəyə dayaqdır. Azərbaycan oyaqdır, Türkiyəyə dayaqdır. Azərbaycan oyaqdır, qardaşına dayaqdır. Azərbaycan oyaqdır, qardaşına dayaqdır. Azərbaycan, Türkiyə, bir millət, iki dövlət. Azərbaycan, Türkiyə. Xatırladım ki, bugün Gəncə şəhərindən qardaş Türkiyə yardım məqsədilə yola salınan yük maşınlarının sayı artıq 57-yə haqlayır və 57 yük maşını qardaş Türkiyəyə yola salınması prosesi həyata keçirilməkdədir və bir neçə dəqiqədən sonra da məhz bu nəqliyyat vasitələri qardaş Türkiyəyə yardıma ehtiyac olan bacı və qardaşlarımıza çatdırması məqsədi ilə yola salınacaqdır. Bizdən hələ ki bu qədər, buyurun, söz yenidən sizdədir. Təşəkkür edirik ətraflı məlumata görə. Hörmətli tamaşaçılar, xatırladım ki, bizimlə Gəncədən birbaşa bağlantıda olan əməkdaşımız Xaliq Qurbanlı idi.